Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatının rəhbəri Tahir Budaqovun başçılıq etdiyi nümayəndə heyəti Çin Xalq Respublikasında səfərdədir. Çinin ali qanunverici orqanı olan Ümumçin Xalq Nümayəndələri Yığıncağı Daimi Komitəsi sədrinin müavini Şöhrət Zakir ilə görüşdə iki ölkə arasında əlaqələrin inkişafından məmnunluq ifadə olundu. Dövlət başçılarının siyasi iradəsi ilə müxtəlif sahələrdə əməkdaşlığın genişləndiyi vurğulandı. Daimi Komitənin sədr müavini Şöhrət Zakir, dost və tərəfdaş ölkələr olan Azərbaycan ilə Çin arasında münasibətlərin inkişafının daim diqqət mərkəzində olduğunu söylədi. Azərbaycan ilə Çinin çoxşaxəli və geniş miqyaslı münasibətləri dərinləşdirməkdə maraqlı olduğunu bildirdi. O, parlamentlərarası əməkdaşlığın önəmindən söz açdı. Bu xüsusda hər iki ölkənin qanunverici orqanında dostluq qruplarının fəaliyyət göstərməsinin Azərbaycan-Çin münasibətlərinin inkişafına mühüm töhfə verdiyini diqqətə çatdırdı. Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov Azərbaycan və Çinin qarşılıqlı faydalı işbirliyinə böyük önəm verdiklərini, ölkələrimiz arasında fəal siyasi dialoqun və beynəlxalq təşkilatlarda səmərəli əməkdaşlığın mövcud olduğunu söylədi. 44 günlük vətən müharibəsində Azərbaycanın möhtəşəm qələbə qazanaraq yeni geostrateji reallıqlar yaratdığını söyləyən Yeni Azərbaycan Partiyası mərkəzi aparatının rəhbəri hazırda regionda mövcud olan vəziyyət, azad olunmuş ərazilərimizdə aparılan geniş miqyaslı bərpa və quruculuq işləri barədə ətraflı məlumat verdi. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər barədə müzakirələr aparıldı. Çin Komünist Partiyası Mərkəzi Komitəsinin Beynəlxalq Əlaqələr Şöbəsinin müdürü Nazir Liu Jianchao ilə görüşdə partiyalararası əlaqələrdən söz açıldı. Azərbaycanın Çinin dostu və Cənubi Qafqazda ən böyük ticarət tərəfdaşı olduğunu bildirən Liu Jianchao, bir kəmər bir yol layihəsi çərçivəsində Azərbaycanla əməkdaşlığın ikitərəfli münasibətlərin inkişafına, Avrasiyada geniş miqyaslı işbirliyi, inteqrasiya və sabitliyə xidmət etdiyini dedi. Azərbaycan ilə Çin arasında münasibətlərin dinamik inkişaf etdiyini vurğulayan Yeni Azərbaycan Partiyası sədrinin müavini Tahir Budaqov, ölkələrimizin ikitərəfli və beynəlxalq platformalar çərçivəsində münasibətləri inkişaf etdirərək əhəmiyyətli nailiyyətlər qazandıqlarını qeyd etdi. İkinci Qarabağ müharibəsindən sonra yaranmış yeni reallıqlardan bəhs edən Yeni Azərbaycan Partiyası sədrinin müavini, postmüharibə dövründə ölkəmizin təşəbbüslərinin bölgədə sülhə, sabitliyə və təhlükəsizliyə xidmət etdiyini bildirdi. Zəngəzur dəhlizinin regional və beynəlxalq əhəmiyyətindən bəhs edən Tahir Budaqov bildirdi ki, bu geostrateji koridor vasitəsilə şərq-qərb istiqamətində beynəlxalq yük daşımalarının əhəmiyyətli dərəcədə artması regionda Azərbaycan və Çinin də fəal iştirakçısı olduğu yeni çox tərəfli əməkdaşlıq platformasının formalaşmasını təmin edəcək. Nümayəndə heyətinin Çin Komünist Partiyasının muzeyi ilə tanışlıq zamanı Çinin və Çin Komünist Partiyasının tarixi haqqında ətraflı məlumat verildi. Muzeydə ölkənin və partiyanın tarixini əks etdirən müxtəlif eksponatlar toplanıb və qiymətli, nadir kolleksiya nümunələri, stendlər mövcuddur. Tahir Budaqov muzeyin xatirə kitabına təəssüratlarını və ürək sözlərini yazdı.